Azərbaycan Polisi Günü. Azərbaycan Respublikasında qeyd edilən xüsusi günlərdən biri 2 iyul Azərbaycan Polisi Günüdür. Azərbaycan Respublikası Prezidentinin 6 iyun 1992-ci il tarixli 830 nömrəli fərmanına əsasən Azərbaycan Respublikası Daxili İşlər Orqanları sistemində fəaliyyət göstərən milis mövcud hüquqi statusunu saxlamaqla polis adlandırılmış və eyni fərmanla İyun ayının 6-sında hər il Azərbaycan Polisi Günü qeyd edilməsinə qərar alınmışdır. Beləliklə, 1998-ci ilə dək hər il 6 iyun tarixi Azərbaycan Polisi Günü kimi qeyd edilmişdir. 24 may 1998-ci ildə isə Azərbaycan Respublikasının ümumilli lideri Heydər Əliyevin 710 nömrəli fərmanına əsasən Azərbaycan Polisi Gününün tarixi dəyişdirilmiş, 1918-ci ildə Azərbaycan Demokratik Respublikasının Daxili İşlər Nazirliyinin tərkibində ilk polis orqanlarının təsis edildiyi gün 2 iyul Azərbaycan Polisi Günü elan edilmişdir. Həmin vaxtdan Azərbaycanda hər il 2 iyul tarixi Azərbaycan Polisi Günü kimi qeyd edilmişdir.